Gülnara əsr belə gözəl belə, bəyə oxşuyur, balaca bəyə oxşuyur, Allah sağlasın. Necəsən? Yaxşı. Qəşəng hazırlaşmışsan yenə həmişəki kimi. Bəli. Sənə uğurlar arzu edirik və buyurun qarşılayın. Səhnəyə yola salırıq, buyurun Əkbər bəy, sözü sizə verirəm. Bəli, əlini böyük məmuniyyətlə qarşılayırıq və hər həftə fərli-fərli gözəl çıxışları ilə bizi heyrətləndirməyə müvəffəq olur və bu gün də baxaq görək hansı rəqsi bizə təqdim edəcək. Buyur, Əli. Çox qəşəng, çox qəşəng, Əli. Bravo deyirik sənə, bu alqışlar da sənin üçün səslənir. Olar mən bir sözüm? Buyur. Mən öz tərəfdaşım müqavilim İranə xanımı təşəkkürümü bildirirəm ki, hazırlığımı dəstək olur və ona, mən öz minnətdarlığımı ona bildirirəm. Ay Allah! Əli, sən Rəana ilə rəqs etmək üçün çoxmu belə... İranə? Rəvanə? İranə? Çoxmu belə var gəl etdin, çox çarpışdın ki, onun razılığına alasan ki, ondan rəqs edəyəsin? Hey. Yox, elə bir üçə razı olur. O saat razı olur. O saat razı idi. Ay, bərəkallah. Doğrudan bilmirəm, çox qəşən rəqs elədiniz, əlim. Çox sağ olun. Mənim sanki uşaqlığım gəldi, keçdi gözümün qarşısından. Və mən səni 10 balla qiymətləndirirəm. Ola bilər ki, bugünkü rəqs həm hər gün gördüyümüz, yəni hər dəfə gördüyümüz rəqsdən biraz zəif olsun və ya onu oxşamasın, həmişə görmüşək ki, belə rəqslər eləyirsən. Amma sənin o jestlərin, sənin o baxışın, sənin o duruşun,
Senin o centilmetliğin ondan da biraz yukarı kıymetli. Efsuslar ki elimde ondu da. On, on, yine on. Ali, bu neşedi? On.